İyunun 24-də paytaxtın Xəzər rayonu Şüvəlan qəsəbəsində əvvəllər dəfələrlə məhkum olunmuş, hazırda axtarışda olan 1986-cı il təvəllüdlü Allahverdiyev Rövşən Oqtayoğlu polis əməkdaşları tərəfindən saxlanılarkən silahlı müqavimət göstərib. Bu haqda Daxili İşlər Nazirliyi və Baş Prokurorluq birgə məlumat yayıb. O, polis əməkdaşlarına mani olmaq məqsədi ilə ailə üzvlərini önə verərək yayınmağa və cavab tədbirlərinin qarşısını almağa cəhd edib. Yaranmış vəziyyətdən istifadə edərək Lancaster markalı ov silahından atəş açaraq Daxili İşlər Nazirliyinin Çevik polis alayının əməkdaşları, polis kapitanı İldəniz Məmmədov, polis serjantları Mahir Ağayev və Mirəli Heydərov və bir nəfər mülki şəxsi qətlə yetirib. Davam etdirilən tədbirlərlə Rövşən Allahverdiyev polis əməkdaşları tərəfindən zərərsizləşdirilib. Faktla bağlı cinayət işi başlanılıb, istintaq hərəkətləri davam etdirilir.